Və bəlaların hamısı təkəbbürü qırmaq üçündür. Bəlalar insanı təmizləyir. Ona görə deyir, istiğfar eləyin, tez-tez deyin, əstəğfirullah, Rabbi və tübuləy. Çox istiğfar eləyin ki, problemləriniz həll olunsun. Nə üçündür bu? Çünki istiğfarla sən neynirsən, ilahı bağışla, yəni təkəbbürü sındırdın. Allah deyir ki, daha bəla lazım deyil də, bunu öz-özünə təkəbbürünü sındırdı. Bəla eləyəcəyi işi öz-özünə elədi. Ne deyirəm buna bəla? Bəla nə üçün gəlirdi? Təkəbbürünü sındırmaq üçün. Bu istiğfarla onu sındırdı. Çətinliyi çoxalanda, dünən ki, mənim içimdə nə problem var ki, nə xəstəliyim, mənəvi xəstəliyim var ki, bu çətinliklər mənim başıma gəlir. Niyə görə belə olur? Sözümü bitirirəm, axırda bunu deyim ki, çətinliyin bir fəlsəfəsi də budur ki, çətinlik insana nəyisə öyrətmək üçündür. Çətinliklər hərəsi bir ustaddır, bir həqiqəti bizə çatdırır. Bir həqiqəti bizə anladır. Çətinliklərin hər biri belədir. Ona görə deyirlər ki, məsələn deyir ki, kim Vaqiə surəsini oxuyub yatsa, problemlərinin çox həll olar. Nə üçün? Vaqiə surəsinin ya Quran oxumağın çətinliklə nə əlaqəsi? Ax, çətinlik sənə nəyisə öyrətməyəcək, sən Qurandan onu öyrəndin. Başa düşürsən. Hardansa düşünüb tapdın. Nə qədər çox düşünsən, nə qədər çox Quran oxusan, nə qədər çox həqiqətləri özün kəşf eləsən, çətinliyin sənə öyrədəcəyi həqiqəti özün başa düşmüş olursan. Ona görə deyir ki, yatmamışsan, təfəkkürlə Quran oxu, ayələrin üzərində düşün ki, çətinliyin sənə öyrədəcəyini özün özün üçün öyrənəsən, özün özün üçün kəşf eləyəsən. Mən çox yazmışdım, görürəm vaxt keçir də bitirirəm söhbətimi, uzatmaq istəmirəm. Bir dənə də məsələn deyim ki, o da qısadır, çox qısadır, ona da toxunum ki, bəhsi yavaş-yavaş gələn həftələrdə yekunlaşdıraq. Deyirlər ki, axırıncı mətləbim bu olsun deyəcəyim söz. Deyir ki, bütün insanların bir sıra çətinlikləri var. Bir sıra çətinliklər də var ki, əl-bəla-u lil-vila. Əl-bəla-u lil-vila, yəni bəla dostlar üçündür. Allahın dostları üçün. Deyir, dindarlar üçün xüsusi bəzi çətinliklər var. Nə üçün? Allah onları özü üçün tərbiyə eləyir. Onlar düz yoldadır. Allah istəyir ki, ahirətə heç bir problemləri qalmasın. Ax, çox istəyir bunları. İstəyir ki, çətinlikləri qalmasın. Allah dünyada onlara bəla çətinlik çox verir. Hə, belə bir şey var. İndi deyəcəyiz ki, yaxşı, sözün əvvəlində dedin ki, din problem yarar. Mən din əməl eləyəcəm, çətinlik daha da artacaq. Bunun da bir yolu var. Deyir ki, dindar ki oldun, Allahın yolunda oldun, Allahla xüsusi dostluq münasibəti yarananda Allah baxır, sənə xüsusi davranır, istəyir ki, sənə ahirətə təmiz aparsın, ona görə daha çox çətinlik vermək istəyir. Deyir, bunun əlacı nədir? Bunun əlacı budur ki, çoxlu dua və təvəssül eləyəsən. Bu ilə də sən azaldacaqsan, kompensasiya eləyəcəksən. Dindar istəsə ki, çətinliyi çox olmasın, deyir, çoxlu dua eləsin. Dua insanı tənzimləyir içində. Dua acizanə yalvarışdır, amma insan ucaldan acizdir. Dua vasitəsilə insan çox təkəbbürlərdən, yersiz şeylərdən azad olur. Duadır, təvəssüldür, əzadarlıqdır. Deyirlər, əzadarlıq məclisində bütün gün ağlamaq yox, məsələn, münasib günlərdə, münasib vaxtlarda, lazım olan vaxtlarda, əzadarlıq məclisində olan insanların çətinlikləri azalır. Nə üçün? Sən övliyaların çətinliyini yad edirsən, onun çətinliyinə görə qəmlənirsən və o qədər təmizlənirsən ki, bəla səni təmizləyəcək deyə, onun böyük hissəsini göz yaşları təmizləyir, da bəlaya ehtiyac qalmır. Ona görə deyir, İmam Hüseyn məclisi sığortalayır xalqı, insanları. Nə üçün? Çünki sən övliyanın bəlasına yanırsan, sənə nə lazımdır? Yanıb təmizlənmək düzdür. Biri var, onu xəstəli, məsələn, xəstəli adamı nə üçün deyirlər, savabdır. Üzr istəyirəm, xəstəliyə səbr etmək savabdır. Deyir, ah, ismum min əsmaillah. Xəstə ki, qovrulur, deyir, ah, ağrıyıram. O, ah, deyir, Allahın adlarından biridir. Nə üçün, nə əlaqəsi var? Təkəbbürü qırır da xəstəliyi. Xəstəlik sən o azizliyi özvə göstərir, elə deyil. Deyir ki, sən necə, başqa mexanizmlərlə, sən get təkəbbürü övliyalar qarşısında göz yaşı axıtmaqla sındır, da xəstəliyə ehtiyac qalmasın, da xəstəlik həyatında azalsın. Sən get övliyaların məclisinə, sən ən çətin anlarında sən onların çəkdiyi çətinlikləri görürsən, deyirsən ki, mənimki də dərddir bunki də. O zaman problemə şükür eləməyə başlasan, problem bu şəkildə həll olunur.
onların məclisinə getmək insana mərifət verir. Mərifət verir. Sənə nə qədər bəla lazım idi ki, cəhənnəmdən təmizlənəsən, amma gedirsən, İmam Hüseyn məclisində otursan, deyirsən, cəhənnəm bürsün necə yerdir. Məncə bir cümlə kifayət eləyər. Deyəsən ki, cəhənnəm Hüseynin olmadığı yerdir. Vəssalam. Deyəsən ki, cəhənnəm hərmələnin olduğu yerdir. Bu bir cümlə ağıllı adama kifayətdir ki, günah eləməsin. Bəs eləyir adamsın. O bir yerdir ki, orada Peyğəmbər yoxdur, Fatimə yoxdur. Adam bir yerə gedər ki, Hüseyin orada olmasın. Ha? Ondan sonra çətinliklər asanlaşır adam üçün. Günahdan çəkinmək çətinliyə asanlaşır insan üçün. İbadət eləməyin çətinliyə asanlaşır. Çünki orada bir gözəl insanlarla rastlaşırsan. Əza məclisində baxırsan Əli Əkbərə, Həzrəti Əbəlfəzə, Həzrəti Müslümə, Həzrəti Qasimə baxırsan, şövq yaranır ki, mən də bunların yanında diyana bilsəydim. Hə? Ondan sonra asanlaşır sən üçün yaşamaq, yaxşı işlər görmək. Və pis işlərdən çəkinmək də yaxşı rahatlaşır. Deyirsən ki, o da yerdir ki, orada Yezid oturub, yerdir ora. Bir yer ki, sən gedib oturursan Yezidin yanında, tifacəyə baxın insanlığın. Allah eləməsin, əlini sinəsinə vurub, göz yaşı tökən adam geçsin bir gün. Allah biz o bədbəxtlikdən qorusun ki, geçsin bir gün o insanlıq düşmənlərindən, o ləyaqətsiz adamlarla bir yerdə otursun. Heç nə olmasa da orada əzab kifayətdir ki, bunlarla oturasan, bir yeri bölüşəsən. Bunlarla bir fəzadan nəfəs alasan. Olub bir dənə rəzil insan mənim həyatımda olub, özüm də bir şey deyiləm. Amma bəzi adam var ki, ünsiyyət, 5 dəqiqə ünsiyyətdə olmuşam, görmüşəm ruhum qaralır. 5-cə dəqiqə ünsiyyətdən adamın ürəyi partlayır ki, tez bunun yanından çıxım gedim, ey mən. Bəzi elə insanlar həyatda çıxıb qarşıma. Ki adam deyir ki, tez bitirim, mən çıxım gedim, çünki boğulur adam. Sən təsəvvürsən, əbədi olaraq bunlarla oturub həm söhbət olmaq bəladır. O ki, qala hələ o cəhənnəmin odu bir tərəfə. Hərmələ, Əli Əsğərin qatili ilə mən gedim bir yerdə oturum. Bu da insanlıqdır, bu da yerdir. Bu məclislərə deyir, gedin ki, onlarla sizin arozda fasilə yaransın. Və Allahın dostları ilə sizin arozda məsafə olmasın, yaxınlaşasınız və bu vasitə ilə də çətinliklərin bir çoxundan azad olasınız. Hələ bizim bəhsimizdən qalır, Allahdan istəyirəm ömür versin, gələn həftədə inşallah bu bəhsi davam elətdirək. Lazımı bir neçə məqam da var ki, onu inşallah nəzərinizə çatdıracaq. Allahümme inna nəsəlükə və nəd'uk. بسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبالحسين يا الله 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 إله əllərimizi naumid qaytarma amin deyən dilləri lal öldürmə ilah bağışlamamış bizi bu dünyadan aparma şəri olan hacətlərimizi rəva elə. Hər kimin ürəyində nə dərdi var, nə hacəti var, sən and verirəm xanım Fatimə-i Zəhra hörmətinə, hamımızın hacətlərimizi rəva elə. İlahi çətinliklərimizi öz qüdrətdə əlindən həll elə. Kimlər ki, məndən dua istəyiblər, xütbədən qabaq yazıblar, zəng eləyiblər, ümumiyyətlə məndən dua xahiş eləyiblər, sən and verirəm bu günün əzəmətinə, sən and verirəm Peyğəmbər Əhl-i Beyt hörmətinə, hamısının hacətlərini rəva elə. İşlərində olan bütün çətinlikləri öz qüdrətdə əlindən həll elə. Bütün xəstələrə nəzərdə olan xəstələrə şifayı acil mərhəmət elə. Ölənlərimizi qəriqi rəhmət elə. Qalanlarımızı haqqa hidayət elə. Bizi bundan artıq bir-birimizə mehriban elə. Bizi şeytan nəfsə əmmara şərrindən hifz elə. İlahi bizi ixtilafdan uzaq elə. Bu xalqa, bu millətə hər vasitə ilə xidmət göstərənlərin dünya axirətlərini abad elə. Hər rəngdə, hər vasitə ilə gizli, aşkar bu xalqa, bu millətə xəyanət eləyənləri zəlil elə. İlahi insanlığın düşmənlərinə lənət elə. Dünyanın hər yerində haqsız qan tökənləri zəlil elə. Dünyanın hər yerində məzlumların dadına çat. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Şəhidlərimizin müqəddəs ruhun bizə duası qərar ver. Qiyamət günü bizi şəhidlərimizdən, onları Seyyid-i Şühədadan ayrı salma. Bütün arzusunda olanlara o şərafətli ölümü şəhadəti nəsib elə. Yaralı əskər qazilərimizə şifa mərhəmət elə. Ordumuzun gücün, qüdrətin günü gündən daha artıq elə. Düşmənlərimizi zəlil elə. Ömrümüzün axırına zan bizə halal minnətsiz ruzi mərhəmət elə. Gələn günlərimizi keçən günlərimizdən xeyir elə. İmam Zaman ağanın zuhurunu tez elə. Haqqı Muhammedin və alih və bi haqqı surətil mübarəkətil fatihətimə əs-salavat.